Artroz oynaqların qığırdaq səthinin zədələnməsi, aşılanması, xalq dilində desək oynaqların duzlaşması artroz kimi nəzərə alınır. Hərəkətsiz, adinamik həyat tərzi, əlavə çəki problemləri, izafi qidalanma bunlar artroz xəstəliklərinin təsirləri olsun ki, artmasına gətirib çıxara bilir. Çünki bu xəstəliyin patogenezində əlavə yüklənmə oynaq qığırdaqlarının vaxtından əvvəl yeyilməsinə gətirib çıxara bilir. Artrozlar klassifikasiya olaraq 4 dərəcəyə bölünür. Birinci, ikinci dərəcə, hətta üçüncü dərəcənin bir hissəsinə qədər biz konservativ xəstələri tədavi etməyə çalışırıq. Bunlar ağrıkəsici prosedurlardır, reabilitasiya xüsusi hərəkətlərdir, fizioterapiyalardır, oynaq daxili müdaxilələrdir. Oynaq daxili müdaxilələr deyəndə oynaq daxili, yəni qığırdaq qoruyucu preparatların yer edilməsi və günümüzdə aktual olan kök hüceyrə nəsli, yəni oynaq daxili kök hüceyrələrin qurulması, yəni bu işləri bir qədər prosesi dayandıra bilir. Üçüncü dərəcə, sonu dördüncü dərəcəli artrozlarda oynaqların dəyişdirilməsi, yəni buna biz endoprotezləşdirmə əməliyyatı deyirik. Bu əməliyyatlar qaçılmaz olur.